Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda marşrut avtobusunda sərnişinlər arasında dava dalaş olub. Qafqaz Info haber verir ki, hadisənin görüntüləri sosial şəbəkədə yayılıb. Bu günlərdə çəkildiyi bildirilən videoda gənc oğlanla orta yaşlı kişi sərnişin arasında mübahisənin yarandığı və gəncin ilk olarak onu vurduğu görünür. Bundan sonra orta yaşlı sərnişin gənc oğlanı avtobusun döşəməsinə yıxaraq ona zərbələr indirib. Bakı Nəqliyyat Agentliyindən Qafqaz İnfoya bildirilib ki, hadisənin hansı marşrut xəttində baş verməsi barədə onlarda məlumat yoxdur. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin əməkdaşı Nurlan Əliyev Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirib ki, görüntülər polis tərəfindən araşdırılıb. Hadisə Nizami rayon ərazisində 66 saylı marşrutda qeydə alınıb. 2001-ci il təvəllüdlü Talıblı barədə Cinayət Məcəlləsinin 221.1-ci maddəsi ilə cinayət işi açılıb. Toplanan materiallar adiyyəti üzrə məhkəməyə göndərilib.